Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump bildirib ki, koronavirus əleyhinə vaksinin pulsuz olacağını istisna etmir. Galanews.com saytı xəbər verir ki, Donald Trump bu barədə brifinqdə jurnalistlərin suallarına cavab verərkən söyləyib. Biz əslində bunu araşdırırıq deyə Amerika Birləşmiş Ştatlarının prezidenti vurğulayıb. Donald Trump Amerika Birləşmiş Ştatlarının ilin sonuna və ya daha tez COVID-19 əleyhinə peyvənd hazırlayacağına əminliyini ifadə edib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları koronavirus infeksiyasının ən çox aşkar edildiyi ölkələrin siyahısında birincidir.